Rus Yerliler Akademiyası'nın Dünya İktisadiyatı ve Beynəlxalq Münasibətlər İnstitutunun baş elmi işçisi Viktor Nadin Rayevski, News Armenia saytına müsahibəsində Qarabağ ətrafında baş verənlərə toxunaraq deyib ki, Türkiyə-Azərbaycan tərəfi artıq böyük üstünlüklər əldə edib və bu üstünlükləri daha da genişləndirməyə çalışır. Erməni tərəfi isə kifayət qədər çox şey güzəştə gedir. Təbii ki, hadisələrin Qarabağda erməni əhalisinin tamamilə məhv edilməsi həddinə çatdırmaq Rusiya tərəfindən qəbul edilməzdir. Deməli, əslində sülh məramlarının Qarabağdakı missiyası bütün bunların qarşısını almaqdır. Onların geri çəkilməsi əminəm ki, ermənilərin orada sadəcə yaşaya bilməyəcəyini gətirib çıxarardı. Əks halda onlar sadəcə olaraq oradan qovulacaqlar. Viktor Nadin Rayevski türkçülük olsa da qətiyyən obyektiv mövqe tutmuş. Bunu onun sözlərindən də aydın görmək mümkündür. Məsələn, Rus politoloq iddia edir ki, guya Ruslar geri çəkilsə, Azərbaycan Qarabağdakı erməniləri necə deyərlər məhv edəcək. Viktora demək lazımdır ki, Azərbaycanın heç vaxt belə bir niyyətini olmayıb. Əgər belə bir niyyəti olsaydı, müharibə zamanı Qarabağda yaşayan ermənilərin başına bombalar yağdırardı. Əksinə, soyqırım istəyində olanlar məhz ermənilərdir. Viktor Nadin Rayevski daha sonra deyib ki, Azərbaycanla Qarabağ arasında sərhəd olmalıdır. Bu adam Rus Yerlilər Akademiyasının bir üzvüdür və hələ də anlamır ki, Qarabağ Azərbaycan ərazisidir və ölkə daxilində əyalətlər, rayonlar arasında sərhəd ola bilməz. Onun məntiqinə görə Tatarstan, Dağıstan, Çeçenistan, Yakutiya və digər respublikalarla Moskva arasında sərhəd olmalıdır və onu da qoşunlar qorumalıdır. Aydın məsələdir ki, Rus politoloq ermənilərin mövqeyindən çıxış edərək onların könlünü və dəstəyini almağa çalışıb. Lakin bu alimciyəzin bu dərəcədə yalan, böhtan danışması, saxtakarlıq etməsi nə başa düşüləndir, nə də qəbul edilər.